Но конфликт, по большому счету, урегулирован. Обе стороны согласились с тем, что Карабах принадлежит Азербайджану, а это была главная нерешенная проблема. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Ermənistan və Azərbaycan arasında Qarabağla bağlı münaqişənin həll olunduğunu bildirib. Stat, hər iki tərəf Qarabağın Azərbaycana məxsus olması ilə razılaşdı və bu həll olunmamış əsas problem idi. Lavrov həmçinin Ermənistan və Azərbaycan arasında delimitasiyanın vacibliyini vurğulayıb. Stat, biz praktiki delimitasiyaya başlamaq üçün faktiki kömək etməyə hazırıq.